Yaşad Fondunun portalı istifadəyə verilir. Artıq bugündən Yaşad Fondunun çağrı mərkəzi istifadəyə verilir. Və bu barədə istəyirəm ki, sizə real vaxt rejimində təqdimatını edin. Gördüyünüz sayt artıq işlək vəziyyətdədir. Hər biriniz baxa bilərsiniz. Burada həm etmək istəyənlər üçün iyanə et bölməsi var. Eyni zamanda ailələr müraciət etmək istəyənlər isə müraciət edib, müvafiq identifikasiyadan keçərək müraciət edib öz müraciətini bildirə bilər. Yaşad fondu vətəndaşlarımızın, hər bir vətəndaşımızın fondu olduğu üçün hər bir Azərbaycanlı, istər ölkə daxilində, istər ölkə xaricində bu portala daxil olub, bütün detallara qədər fondun fəaliyyəti ilə bağlı şəffaf hesabatları izləyə bilməlidir, izləməlidir, təklif və yadlarını bizə bildirə bilməlidir. Yaşad fondunun əsasnaməsinə görə əsas 4 istiqamət üzrə ailələrin problemləri həll olunur. Bunlar məişət şəraitinin yaxşılaşdırılması, yəni evlərin təmiri, tibb xərclərinin ödənilməsi, borc ödəyən qarşılanması və təhsil xərcləridir. Digər məsələlər də olur, iş axtaran, iş təmin olma məsələləri. Bu saytımızda bizim xüsusi iş axtaran bölməsi olacaqdır və biz orada işlə təmin olunmalı olan bizim şəhidlərimizin ailə üzvləri və yaralılarımızın artıq yəni iş axtaran, yəni artıq müalicəsi bitən əlillərimizin deməli bölməsi yerləşəcək ki, hansı şəxslər, şirkətlər, işə götürənlər bura baxıb oradan bu ailələrdən ixtisasa uyğun işə götürməyə cəlb edə bilsinlər.